kim 9 il balası kimi baxdığı bir uşağı kiminləsə bölüşə bilər? Allah eşqinə. Bax, bax, bir bunu qoyaq bu kişinin yerinə özümüzü. Amma belə başa düşürəm ki, onlar bir yerdə uşağı böyüdərlər. Sizin fikriniz mənim üçün. Qəzəm tərəfə. Göz yaşlarınızı saxlaya bilmədiniz. Milyonlarla insana yardım edilen insan başkadan parla. Bir çöp. O mevcut bir şey yok. Hamiye kümeydi başkadan parla. 70 yıl bunu ne bileyim iten insanları tapıp getirip ne kadar eziyet ama bu bir çöp mevcut. Bir yerdə olaq, biz bir balaca uşağı böyüdək. Böyük yanaşması belə olaq. Qərar da mən üçün qanun. Yox, biz qərar vermirik. Biz kimik ki qərar veririk? Qərarı siz verirsiniz, iki ailə verəcək. İlk gündən hamı sizə deyir ki, barışıq, barışıq, barışıq. Məni anam qınayırdı, mən sizin qarşınızı barışım üçün diz çökmüşdüm. Elnur məlum, artıq bir səhvik eləmişəm var. Biz bir yerdə olacaq, böyüdəcəyik uşaq. Sizi başa düşdüm, mən də ondan razıyam, mən də ona sevinirəm. Amma bunu sənədləşdirə bilərik mi? Nə kimi? Gedək nəfərisə, onlar da siz də. Qanunu yoluna rəsmiləşdirək ki, siz barışmısınız. Siz köçüb olasınız rayonda, onların evinin yanında. O uşağı görəcək və uşağa da ana deməyəcək, amma görəcək. Razısınız. Mən bunu aldım. Budur uğur. Budur, bu da Xəzər televiziyasındır. Həqiqətən də əgər çox gözəl bir şüarı var Xəzər televiziyasının, ailənizin kanalı. O bir daha sübut etdi ki, elə həqiqətən ailənizin kanalıdır. Elə olmasa siz bir araya gələrdiniz. Necə? Allah razı olsun sizdən, Şəfqə xanımdan, Xəzər kanalından. Mən alqışlarla yola salıram sizi. Əl-ələ, əl-ələ. Kim 9 il balası kimi baxdığı bir uşağı kiminləsə bölüşə bilər? Allah eşqinə. Bax, bax, bir bunu qoyaq bu kişinin yerinə özümüzü. Amma belə başa düşürəm ki, onlar bir yerdə uşağı böyüdərlər. Sizin fikriniz mənim üçün. Qəzəm tərəfə. Mənəviyyat da qədər deyil, qarşılıqla anlaşma olmalıdır. Göz yaşlarınızı saxlaya bilmədiniz bu məsələdə. Qəzəm tərəfə. Niyə alın? Milyonlarla insana yardım edilen insan başkadan parla. Bir çöp. O mevcut bir şey yok. Hamiye kümeydi başkadan parla. 70 yıl bunu ne bileyim iten insanları tapıp getirip ne kadar eziyet ama bu bir çöp mevcut. Bir yerdə olaq, biz bir balaca uşağı böyüdək. Böyük yanaşması belə olaq. Qərar da mən üçün qanun. Yox, biz qərar vermirik. Biz kimik ki qərar veririk? Qərarı siz verirsiniz, iki ailə verəcək. İlk gündən hamı sizə deyir ki, barışıq, barışıq, barışıq. Məni anam qınayırdı, mən sizin qarşınızı barışım üçün diz çökmüşdüm. Elnur məlum, artıq bir səhvik eləmişəm barışıq. Biz bir yerdə olacaq, böyüdəcəyik uşaq. Sizi başa düşdüm, mən də ondan razıyam, mən də ona sevinirəm. Amma bunu sənədləşdirə bilərik mi? Nə kimi? Gedək nəfərisə, onlar da siz də. Qanunu yoluna rəsmiləşdirək ki, siz barışmısınız. Siz köçüb olasınız rayonda, onların evinin yanında. O uşağı görəcək və uşağa da ana deməyəcək, amma görəcək. Razısınız. Mən bunu aldım.
Budur uğur. Budur. Bu da Xəzər televiziyasının. Həqiqətən də əgər çox gözəl bir şüarı var Xəzər televiziyasının. Ailənizin kanalı. O bir daha sübut etdi ki, elə həqiqətən ailənizin kanalıdır. Elə olmasa siz bir araya gələrdiniz. Necə? Allah razı olsun sizdən. Şəfqa xanımdan, Xəzər kanalından. Mən alqışlarla yola salıram sizi. Əl ələ. Əl ələ. Kim 9 il balası kimi baxdığı bir uşağı kiminləsə bölüşə bilər? Allah eşqinə. Bax, bax, bir bunu qoyaq bu kişinin yerinə özümüzü. Sizin fikriniz mənim üçün çox önəmlidir. Bir yerdə uşağı böyüdərlər. Sizin fikriniz mənim üçün. Bədən tərəfə. Mənəviyyat da biraz deyil, qarşılıqla anlaşma olmalıdır. Göz yaşlarınızı saxlaya bilmədiniz bu məsələdə. Bədən tərəfə. Niyə? Milyonlarla insana yardım edən insan başqadan parlar. Bir çöp. O mənim pis edir. Hamıya kömək edir başqadan parlar. 70 il bunu nə bil itən insanları tapıb, gətirib, nə qədər əziyyət edir. Mənim bir çöymək mənim. Bir yerdə olaq, biz bir parətə uşağı böyüdək. Böyük yanaşması belə olaq. Qərar da mən üçün qanun. Yox, biz qərar vermirik. Biz kimik ki qərar veririk? Qərarı siz verirsiniz, iki ailə verəcək. İlk gündən hamı sizə deyir ki, barışıq, barışıq, barışıq. Məni anam qınıyırdı, mən sizin qarşınızda o barışıq üçün diz çökmüşüm. Elnur mənim, artıq bir təhvik eləmişəm var. Biz bir yerdə olacaq, böyüdəcəyik o uşaq. Sizi başa düşdüm, mən də ona razıyam, mən də ona sevinirəm. Amma bunu sənədləşdirə bilərik mi? Nə kimi? Gedək nəfərisə, onlar da siz də. Qanunu yoluna rəsmiləşdirək ki, siz barışmırsınız. Siz köçüb olasınız rayonda, onların evinin yanında. O uşağı görəcək və uşağa da ana deməyəcək, amma görəcək. Razısınız. Mən bunu alıqışıram. Budur uğur. Budur, bu da Xəzər televiziyasındır. Həqiqətən də əgər çox gözəl bir şüarı var Xəzər televiziyasının, ailənizin kanalı, o bir daha sübut etdi ki, elə həqiqətən ailənizin kanalıdır. Elə olmasa siz bir araya gələrdiniz. Necə? Allah razı olsun sizdən, Şəfqa xanımdan, Xəzər kanalından. Mən alqışlarla yola salıram sizi. Əl ələ, əl ələ. Kim 9 il balası kimi baxdığı bir uşağı kiminləsə bölüşə bilər? Allah eşqinə. Bax, bax, bir bunu qoyaq bu kişinin yerinə özümüzü. Sizin fikriniz mənim üçün çox önəmlidir. Bir yerdə uşağı böyüdərlər. Sizin fikriniz mənim üçün. Bədən tərəfə. Mənəviyyat da biraz deyil, qarşılıqla anlaşma olmalıdır. Göz yaşlarınızı saxlaya bilmədiniz bu məsələdə. Bədən tərəfə. Niyə? Milyonlarla insana yardım edən insan başqadan parlar. Bir çöp. O mənim pis edir. Hamıya kömək edir başqadan parlar. 70 il bunu nə bil itən insanları tapıb, gətirib, nə qədər əziyyət edir. Amma onu bir çöymək mənim. Bir yerdə olaq, biz bir
balaca uşağı böyüdək. Böyük yanaşması belə olar. Qərar da mənim üçün qanun. Yox, biz qərar vermirik. Biz kimik ki qərar veririk? Qərarı siz verirsiniz, iki ailə verəcək. İlk gündən hamı sizə deyir ki, barışıq, barışıq, barışıq. Məni anam qınıyırdı, mən sizin qarşınızı o barışıq üçün diz çökmüşüm. Elnur mənim, artıq bir səhvik eləmişəm barışıq. Biz bir yerdə olacaq, böyüdəcəyik o uşaq. Sizi başa düşdüm, mən də ondan razıyam, mən də ona sevinirəm. Amma bunu sənədləşdirə bilərik mi? Nə ki? Gedək nəfərisə, onlar da sizdə. Qanunu yoluna rəsmiləşdirək ki, siz barışınızı, siz köçüb olasınız rayonda. Onların evinin yanında o uşağı görəcək və uşağa da ana deməyəcək, amma görəcək. Razısınız. Mən buna alıqlıyorum. Budur uğur, budur. Bu da Xəzər televiziyasının. Həqiqətən də əgər çox gözəl bir şüarı var Xəzər televiziyasının, ailənizin kanalı, o bir daha sübut etdi ki, elə həqiqətən ailənizin kanalıdır. Elə olmasa siz bir araya gələrdiniz. Necə? Allah razı olsun sizdən, Şəfqa xanımdan, Xəzər kanalından. Mən alqışlarla yola salıram sizi. Əl-ələ, əl-ələ. Kim 9 il balası kimi baxdığı bir uşağı kiminləsə bölüşə bilər? Allah eşqinə. Bax, bax, bir bunu qoyaq bu kişinin yerinə özümüzü. Sizin fikriniz mənim üçün çox önəmlidir. Bir yerdə uşağı böyüdərlər. Sizin fikriniz mənim üçün. Qəzəm tərəfə. Mənəviyyət də biraz deyil, qarşılıqla anlaşma olmalıdır. Göz yaşlarınızı saxlaya bilmədiniz bu məsələdə. Qəzəm tərəfə. Niyə ağlar? Milyonlarla insana yardım edən insan başqadan parlar. Bir çöp. O mənim pis edir. Hamıya kömək edir başqadan parlar. 70 il bunu nə bil, itən insanları tapıb, gətirib, nə qədər əziyyət, amma onu bir çöymək mənim. Bir yerdə olaq, biz balaca uşağı böyüdək. Böyük yanaşması belə olar. Qərar da mənim üçün qanun. Yox, biz qərar vermirik. Biz kimik ki qərar veririk? Qərarı siz verirsiniz, iki ailə verəcək. İlk gündən hamı sizə deyir ki, barışıq, barışıq, barışıq. Məni anam qınıyırdı, mən sizin qarşınızı o barışıq üçün diz çökmüşüm. Elnur mənim, artıq bir səhvik eləmişəm barışıq. Biz bir yerdə olacaq, böyüdəcəyik o uşaq. Sizi başa düşdüm, mən də ondan razıyam, mən də ona sevinirəm. Amma bunu sənədləşdirə bilərik mi? Nə ki? Gedək nəfərisə, onlar da sizdə. Qanunu yoluna rəsmiləşdirək ki, siz barışınızı, siz köçüb olasınız rayonda. Onların evinin yanında o uşağı görəcək və uşağa da ana deməyəcək, amma görəcək. Razısınız. Mən buna alıqlıyorum. Budur uğur, budur. Bu da Xəzər televiziyasının. Həqiqətən də əgər çox gözəl bir şüarı var Xəzər televiziyasının, ailənizin kanalı, o bir daha sübut etdi ki, elə həqiqətən ailənizin kanalıdır. Elə olmasa siz bir araya gələrdiniz. Necə? Allah razı olsun sizdən, Şəfqa xanımdan, Xəzər kanalından. Mən alqışlarla yola salıram sizi. Əl-ələ, əl-ələ.